Gəldi, Murad Ağayev fikirləşir. Zərbəsi düşəcək şübəyə. Bəli, Namaşko. Yaxşı reaksiyaydı və güclən. Məyədəyər ötürmə çox gözəldi. Slavi Qalqazıbı çox yaxşı mövqəyə çıxarır. İndi Ağabala Ramazanov Namaşkoya qarşı. Ağabala yaxınlaşır. Namaşko! Namaşko növbəti dəfə komandası. Nizami Hacıyev, Nizami Hacıyev irəliyir. İlkin Qırtımov nə edəcək? Qarşısını Nuqzar Kıvırtə kəsib. Qırtımovun qapı istiqamətində zərbəsi təhlükəli alındı. Hücum davam. Ara ötürməsi Abbas Hüseynov. Üçüncü qol vurmaq imkan var, amma Namaşko imkan vermədi. Rail Məlikov isə təhlükəni sovuşdurdu. Az qala dur. Qarşılaşıblar. Bunların 4-ü ölkə çempionatında, ikisi isə ölkə kubokuna rastlamışdı və Samir Məsimovdan təhlükəli bir epizod. Zərbə Namaşko yerində idi. Bir qədər əvvəlmədi və topa nəzarət Neftçiyə keçir. Ayıltın hücuma qoşulan futbolçunu qapıya uzaq məsafədən zərbəsini indirir. Namaşko topu qaytarır. İki gözəl hərəkət. Artıq ikinci qol vurmaq istəyir görünür. Və kün zərbəsini yerinə yetirir Neftçi futbolçuları. Zərbə və Namaşko yerindədir. Hücuma qoşulan Rahil Məmmədov. Necat ötürür, Necat topu önünə alır. Çox gözəl keçir, qol vurar, zərbəsi. Namaşko. Gözəl qol ola bilərdi bu etkin. Qaldırdı. Hansısa yəqin keyf tapşırıqıdır. Namaşko çıxışda inamlı, amma topu Nizami Hacıyevə çatır. Burada Rahil Məlikov topu xətdən çıxardı. Müqayisədə Rüstəm Azalın hücum xətti. Mənə gəlir ki, bu mövsüm çox böyük problemlər yaşayacaq. Bu qədər də bir qədər sonra gözəl bir zərbə. Zinyovdan gəlir, qapçı Namaşko topu qaytarır. Amma hücum davam danger. Concept on target. Way safe. Və geriyə dönüş edə bildi. Çünki 1-0 hesabı ilə uduzurdu. Adam klubu və Muharrem Qapçı özbəz qar növbəti qol ola bilər və top qapıdan keçmir. Top qapıdan keçmir. Futbolçusu amma top yenən Qarabağ komandasındadır. Vüqar Nadirov. Nadirovun qüvvətli zərbəsi və əl oynayır Namaşko. İki gözəl hərəkət. Vüqar Nadirovun. Rəşad Eyyubov. Eyyubov və son oldu qapçı. Namaşko yaxşı oynayır. Küncdən zərbə olacaq. Away shot on target, away danger. Away danger. Almeida, Almeida ilerleyir. Reynaldo, Almeida, ben... Reynaldo, kapçı mükemmel oynadı. Namaşko, az kala...